Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin. Gəlsə düşər bu dəştidə dərd-ü bəlaya gəlməsin. Gəlməyə yoxdur fürsətim, qan ilə namə yazmışam. Öldürəcəkdi Müslümi Kufədə fürqeyi zülam. Qardaşının uzun qolu görmə rəva ola qələm. Bacıları ayaq yalın dəşti bəlaya gəlməsin. Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin. Söylə əmoğluma məni bikəsi eyləsin halal. Ərzimi birbəbir elə ali əbaya şərhi hal. İki açılmamış gülüm Kufədə zar dilməlal. Qaldılar Əkbər ilə o Qasim həraya gəlməsin. Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin. Həsrətəm ol cəmalına, ah çəkin bu sinədən. Kufədə vardı qatilin, gəlmə həzin Mədinədən. Qoyma yetim Xədicəni ayrı ola Səkinədən. Başına əl çək ağlayıb şur-ı nəvaya gəlməsin. Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin. Söylə onun anasına başına qara bağlasın. İki baladan ayrılıb kövnü məkanı dağlasın. Tutsa əza Xədicədən söylə ki gizli ağlasın. Bəlkə yetimliyin tozu mahliqaya gəlməsin. Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin. Fatimənin kənizi bu qissəni eylə kim tamam. Bir-birə dəydi mərd u zən, şura gəlibdi xas u am. Nohə edər bu natəvan, ruz u şəb ağlayar müdam. Tapmasa bir dəri nicat, dar-ı bəqaya gəlməsin. Söylə Hüseynə ey səba, kərb-ü bəlaya gəlməsin.